Öndərimiz Azərbaycan dövlətinin sosial yönümlü siyasətinin yaradıcısıdır. Öndərimiz Azərbaycanda məşğulluq, əmək münasibətləri, sosial müdafiə, sosial təminat məsələlərinin konseptual əsaslarını yaradan şəxsdir. Onun rəhbərliyi hazırlanmış 95-ci il konstitusiyasında da Azərbaycan dövləti ən yüksək səviyyədə əhalinin rifahına, sosial təminatına, sosial müdafiəsinə öz deməli, məqsədi kimi bəyan edibdir. Ulu öndərimizin ölkəmizə rəhbərlik etdiyi dövr ərzində 2003-cü ilə qədər Azərbaycanda orta aylıq əmək haqqı 6 dəfə, pensiya və müavinətlər 8 dəfə artıb. Bunun özü qısa bir dövr üçün, 10 illik bir dövr üçün çox yüksək göstəriciləridir. Və bugün də Cənab Prezidentin rəhbərliyi altında ulu öndərimizin yaratdığı sosial siyasət konsepsiyası davam etdirilir. Azərbaycan vətəndaşının rifahı, Azərbaycan vətəndaşının sosial müdafiəsi, onun məşğulluq imkanlarının genişləndirilməsi dövlət siyasətinin ana tərkib hissəsidir.